Mən Əhmədzadə Yusif sualtı gəminin elektronika və proqramlaşdırma hissəsini hazırladım. Sualtı gəmimizin daha yaxşı işləməsi üçün elektronikasını və proqram hissəsini optimallaşdırdım. Məqsədim sualtı gəminin daha da stabil və etibarlı şəkildə idarə olunmasını təmin etməkdir. Bu layihə zamanı elektronika sxemlərinin qurulması, proqramın işləməsini daha da dərindən öyrəndim. Layihə zamanı qarşılaşdığımız bütün problemləri komanda ilə birlikdə həll etdik. Komanda ilə işləmə bacarığımız da artdı. Mən Vaydo Murad sualtı gəminin dizayneri. Mən gəminin aerodinamik dizaynını və quruluşunu hazırladım. Model həm yüngül, həm də ki balanslı olsun deyə xüsusi hazırlandır. Gəmini dizayn edərkən həm estetik görünüşə yox, həm də ki funksionallığa diqqət etmişəm. Dizayn prosesində ölçülərin dəqiqliyini və balansın nə qədər vacib olduğunu öyrənmişəm. Layihə üzərində işləyərkən sualtı sistemlərinin iş prinsipi və elektron idarə etmə sahəsində yeni biliklər əldə etmişik. Eyni zamanda sualtı gəminin balansını qorumaq, hərəkət idarə etməsini optimallaşdırmasını öyrənmişik. Burada gəmimizə ehtiyac olan bütün 3D parçalarını dizayn etmişik. Daha sonra 3D model parçalarını, gəmimizin motorlarını və kapsulalarını komanda yoldaşlarımla birlikdə hazırlayırıq. Burada gəminin sızdırmacıq və hərəkət qabiliyyətini test edirik. Gəminin üzərindən çıxan baloncuqlar 3D parçalardan qaynaqlanır.